Türkiyə Silahlı Qüvvələri və Milli İstihbarat Təşkilatı İraqın şimalında birgə əməliyyat keçirib. Türkiyə Ordusu və Milli İstihbarat Təşkilatı koordinasiyalı şəkildə apardığı əməliyyat çərçivəsində İraqın şimalındakı Qara bölgəsində 6 PKK terrorçusu havadan endirilən zərbələr nəticəsində məhv edilib, deyə məlumatda bildirilib. Azərbaycanda koronavirus infeksiyasına 279 yeni yoluxma faktı qeyd alınıb. 592 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 6 nəfər vəfat edib.